Un lazımdır. Duz lazımdır. Tuz lazımdır. Su lazımdır. Maya lazımdır. Maya lazımdır. Süt lazımdır. Pisok lazımdır. Şeker tozu lazımdır. Bir de final yağı lazımdır. Bir de duru yağ lazımdır. Final yağı lazımdır. Yeri gelmişken kopunu açarak. Burada hangisi final yağı? Yeni. Zeytinyağlı. Zeytinyağlı. İstekan yarım su. İstekan yarım su. Maya. Töktü. Ve duz. Kemeyle de atıyoruz. Asla. Yumurta. Yukarıda sakla, yukarıda. Asla ortaya sakla. Hala yapışmayan. Bir saatten sonra biz xəmirimizi ne yiyeceğiz göreceğiz. Doğru, doğru, doğru. Bu hissəsini qoyuruq bura. Təxminən 1 cm enində açılmalıdır. Çox təxminidir. Bunları kəsəcəyik. Final yağın özü kömeli, kapağı da kömeli. Hatta kapağı. Üstünü ortayacak. Ponçiklerimiz hazır. Ponç sana. Şokoladımız hazırdır. Esas məqam. Ponçiklerimiz gedir. Bu əziyyəti çəkən adamlar. Sən. Mənim bu əziyyəti çəkən. Atanın qabiliyyətini gördünüz? Finalın qabiliyyətini gördünüz? Ha? Sən çörək tapasan. Reçeptimizi istifadə edə bilərsiniz. Düzünü de, bax o satılanlar qəşəngdir yoxsa bu? Mən satılanlardan çox yemişəm, amma yarım yemişəm də, bax bu qədər yox. Bir dənə bir dişdən. Çünki heç biri xoşuma gəlmir, amma bu möhtəşəmdir. İçəri həqiqətən də biz gözlədiyimizdən də gözəl bir şeydir. Nuş olsun size hanım kız. Üstü olarak gözler.